videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Türkiye iyulun 1-də Qaradəniz limanı Qarasu yaxınlığında lövbər salan Rusiyanın Jbek Joli yük gəmisindəki taxılla bağlı araşdırmalara başlayıb. Telegraf.com xəbər verir ki, bu barədə Bloomberg Türkiyənin rəsmi mənbələrinə isnadla məlumat yayıb. Agentliyin məlumatına görə gəmi hazırda Qarasu limanındadır. Türkiyə yükün mənşəyi və trayektoriyasını öyrənənə qədər orada qalacaq. Eyni zamanda agentliyin həm söhbətlərindən biri deyib ki, Ankara quru yük gəmisi ətrafında yaranmış vəziyyətə ehtiyatla yanaşır. Çünki o, Moskva ilə Kiyev arasında taxılın ixracı üçün təhlükəsiz dəhlizin yaradılması üzrə danışıqlarda vasitəçi kimi çıxış edir. O, həmçinin qeyd edib ki, Türkiyə, Rusiya, Ukrayna və BMT-nin iştirakı ilə taxıl problemlərinə həsr olunmuş görüş gələn həftə keçirilə bilər. Ukraynanın Ankaradakı səfiri Vasili Bodnanın sözlərinə görə, Rusiya bayrağı altında üzən Jbek Joli Ukrayna taxılını daşıdığına inanan Kiyevin tələbi ilə Türkiyədə saxlanılıb. Ukrayna tərəfinin məlumatına görə, gəmi Zaporojye vilayətinin işğal edilmiş ərazilərində yerləşən Berdyanskdan çıxıb. Rusiyanın Ankaradakı səfirliyi bildirib ki, Türkiyə gəminin saxlanması ilə bağlı diplomatik nümayəndəliyə rəsmi məlumat verməyib. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov isə dünən deyib ki, Jbek Joli'nin göyərtəsindəki taxıl Tallinlə Ankara arasında müqavilə əsasında gəmiyə yüklənib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.